Türkiye'de baş veren zelzeleden zarar çekenlere Sumqayıtların da yardımı devam edir. Bugün yardımın növbəti hissəsi. Eləcə də daha 7 ədəd modul ev, 6 kabineli sanitar qovşaq yola salınıb. Hər birində 8-10 nəfərin yaşaya biləcəyi modul evlərin 8-i ötən həftə Türkiyə göndərilib. Ümumilikdə 22 belə evin Türkiyədə zəlzələdən zərər çəkənlərin müvəqqəti yaşamaları üçün göndərilməsi nəzərdə tutulur. Yaxın günlərdə əlavə olaraq 6 ədəd modul tipli evlərin və humanitar, çox vacib ehtiyac olan humanitar yardımın Sumqayıtdan Türkiyə yola salınması nəzərdə tutulmuşdur. Sumqayıtların yardımlarının toplanması üçün şəhərin müxtəlif yerlərində məntəqələr də yaradılıb. Buraya gətirilən yataq dəstləri, isti paltarlar, təmizlik ləvazimatları, konservləşdirilmiş qidalar, quru ərzaqlar, tibbi ləvazimatlar çeşidlənib qablaşdırılır. Bugün 316 min manat dəyərində olan humanitar yardım qardaş ölkəyə yola salınıb. Masallı rayon sakinləri Türkiyədə zəlzələdən zərər çəkənlərə yardım aksiyasına ilk gündən qoşulublar. Hər kəs əlindən gələn köməyi göstərməyə çalışır. Qardaş ölkəyə növbəti 4-cü tırla humanitar yardım yola salınıb. Bundan sonra da bizim qardaş dövlətə, Türkiyə qardaşlarımıza əlimizdən gələn nə köməklik varsa əsirgəməyəcəyik. Biz bildirmək istəyirik ki, onlar tək deyil, onların Azərbaycan kimi qardaşları var. Biz birlikdə güclüyük, hər şey Türkiyə üçün. İlk günlər yardımlar Masallı şəhərində 3 məntəqədə toplanırdısa, artıq Ərkivan qəsəbəsində də belə məntəqə yaradılıb. Yardımlar çeşidlənib, qablaşdırılır və maşına yüklənilir. Bu tırda bizdə 581 ədəd elektrik peçi, 220 ədəd odun peçi, 5500 manat dəyərində uşaq bezi, 20 manat dəyərində ərzaq, isti geyimlər, yorğan döşək, ədyal və yorğan döşək üzü göndərilir. Günəcən göndərilən məhsulların məbləği 450 minə yaxındır. Bu zəlzələnin fəsadları aradan qaldırılacaq. Biz türk qardaşlarımızın yanındayıq. Qeysər İman, Pərvanə Nehmətqızı, Samir Cabbarov, ASTV Xəbər.